oturub durmağa su yox. Ay bala, bizə su lazımdır. Qocalara su lazımdır. Yaşlılara su lazımdır. Uşağı olan var, xəstəsi var, məclisi var. Hamısına su lazımdır. Belə şey olmaz ki, su olar olmaz bir gün, iki gün. Beş gündür su yoxdur. Belə şey olar. Neynəməliyik, hara getməliyik, kimə deməliyik? Bu işin bir yəsi var, ya yox? Xahiş edirik sizdən, artıq dərəcədə belə şeylərə baxın, fikir verin. Sobalarımı çürüyür. Nə diyor, kanalizasiyalar xarab gündə, pis vəziyyətdə. Bunlara hamısına baxmaq lazımdır. Bu mərdə ininin beşinin su yoxdur. Neçə gündür yoxdur? Yox. Beşinci gün gedəş gedədən. Beş gündür yoxdur. İndi zəng gələn çox gələsən. Zəng davlini yoxdur, davlini olunur. Biz su verəcək. O tərtə kanizasiyaları çəkiblər, buradakiləri çəkiblər. Qalıblar bəlki. Atan günə bunu verib. İndi olub 80 dənə çəkir. Neynəsin bu iş? Su da kartlandı, qaz da kartlandı, hamısı kartlandı. Kartlandı, bunu gələcəksin də kartı nedir? Hələ bənki nə qaz çəkərik, hamısı salaması olacaq. Susuz olub, üstün başım nə gündəyim, başım nə yaşadamam, otur dura bilmirəm, başımı yiyə bilmirəm. Həzə dağda da gedir, və gündə verəm. Su da gəl vaxtında bir gün vermişsən, gəl vaxtında. Otur da zəng eləmişsin, ay su verə çək. Para zəng eləmişsin, para zəng eləmişsin. Yəni deyirsən, 5.93.23. Su idarə. O da cavan qız götürür, deyir həm, axşam dərək elə. 5 gündür su yox. Səbəb nə göstərirlər? Səbəb. Nədir səbəb ki, deyirlər? Turbalar köhnədir, qəzadır. Nə bilim, deyir, qəzadır. Bir gün qəzanlar, iki gün qəzanlar. 5 gündür. Zarafat döyülür, qabları çəkib qalıb orada, paltarları yoğunmuyor. Bu nədir? Hələ kanizasiyalar dolur məsəl ki. Həyət yoxdur. 20 kəpəkdən su pılı vururlar. Şıx pılı belə vururlar. Bir gün vermişsə gəl, bu dörür, gəl, bu ver. Valla da, heç bir gün keçmir, kəsirlər qapını.